Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu karbohidratlar və həmin mövzunun alt mövzularından biri olan monosaxaridlərdir. Niyə belə çaşqınlıq yaranır? Çünki ümumiyyətlə bizim karbohidratlar mövzusuna aid 3 fərqli video çarxımız var. Onlardan biri monosaxaridlərə, digəri disaxaridlərə, üçüncüsi isə polisaxaridlərə həsr olunub, yəni onlar haqqında məlumat verir. Bu video çarxı ərzində biz yalnız Monosaxaridlərlə tanış oluruq, yəni bir şəkər həlqəsindən ibarət olan karbohidratlardan və beləliklə mövzuyu üzrə nəzərdən keçirməli olduğumuz altbaşlıqları ekranda görürsüz. Yənicə gəlin karbohidratlarımızı ümumi şəkildə bir təsnif eləyək. Burada şəkildə də gördüyünüz kimi bu gözəl fiqur, bilmirəm artıq o nədir, deyir ki mən deyir hidrat istəmirəm mən karbohidrat istəyirəm. Bəs yaxşı hidratla karbohidratın fərqi nədir? Niyə bu özünü öldürür ki mənə hidrat yox, mənə karbohidrat lazımdır? Məsəb burasındır ki biz sizinlə hidratlar haqqında danışmışdıq və dedik ki maddələrin özünə su birləşdirməsinə hidratlaşma deyilir və kristal maddələr özünə su birləşdirəndə kristal hidratlar əmələ gəlirdi. Həmin formuluları yaddınıza salsaz, orada fikir verəsiz ki, su molekulyu ilə, yəni ümumi formul arasında biz nöqtə işarəsi qoyurduq və həmin nöqtə bildirirdi ki, bu formul kristal hidratın və ya ümumiyyətlə hidratın formuludur. Bəs yaxşı, karbohidratlarda belə bir formul yazmaq mümkündürmü? Təbii ki, xeyr. Karbohidratlarda Formula bu şəkildə göstərilə bilər. Yəni CnH2OM. Bu nə deməkdir? Yəni burada siz kristal hidratların və ya hidratların əmələ gəlməsində olduğu kimi suyun molekula birləşməsindən danışmırsınız. Burda molekulun içində olan sudan danışırıq. Yəni qısaca hər hansı bir karbohidratın formuluna baxdığınız zaman həmin karbohidratın formulu sizə CnH2OM formulunu xatırladır. Yəni elə bilərsiz ki, yəni elə təsəvvür yaranır ki, Həmin karbohidratın tərkibində n sayda karbon və m sayda da su var və bu addır oradan gəlir. Bu arada karbohidrat sözünün mənası sulu karbon demək idi. Və gördüyünüz kimi bizim fiqurumuz burdakı fiqur niyə hidrat istəmir? Karbohidrat istəyir çünki hidratlar tamamilə başqa birləşmələrdi. Karbohidratlar isə məhz bizim bu gün hakkında danışmaq istədiyimiz birləşmələrdi. Beləliklə biz o fiquru kənarlaşıtaraq və davam eləyək karbohidratlarla. Karbohidratların elə nümayəndələri var ki, həmin formulu pozurlar. Məsələn, ramnoza, deoksiriboza kimi karbohidratlara baxdığınız zaman onlarda CnH2O n formulunu görmürsünüz. Baxın, karbonların sayını və hidrogenlərin, həmçinin oksigenlərin sayını müqayisə eləyin, görəcəksiniz ki, həmin formul pozudur. Yəni CnH2O formuluna uyğun gəlmirlər. O bir də de deoksiribozadır. Burada belədir. Amma təbii ki, bilirsiniz ki, istisnalar qaydanı pozmur və həmin formul yerinə də istifadə olunur. Dahısı da var. Məsələn, elə birləşmələr var ki, bu formula uyğun gəlir. Məsələn, formaldehid CH2O, yəni n-lə m-in qiyməti 1 olanda həmin formul verir. Amma bu birləşmə biz bilirik ki, bir aldehiddir, yəni karbohidrat deyil. Və onun altında sirke turşusu var. Sirke turşusu da eyni qayda ilə Karmont turşusu da karbohidrat deyil, amma həmin formula uyğun gəlir. Yəni bu kimi istisnalar bizim ümumi qəbul etdiyimiz qaydanı pozmur və yenə də karbohidratlar adı saxlanılır və mənası da az öncə qeyd etdiyimiz kimi sulu karbon deməkdir. Beləliklə biz davam edirik. Burada bizi gözləyir karbohidratların təsnifatı. Təsnifat bir neçə xüsusiyyətinə görə aparılıb. Gəlin onlarla tanış olaq. İlk öncə hidrolizə uğrama qabiliyyətinə görə karbohidratları bölürük. Monosaxaridlərə, disaxaridlərə və də polisaxalidlərə. Mono sakalid, di sakalid və polisaxalid bir-birindən nəyə görə fərqlənir? Baxın, həmin o şəkər halqələrinin sayına görə. O şəkər halqələri nəyə bənzirdisəniz, baxın orada gördüyünüz hər bir altıbucaqlı əslində bax belə molekullardan ibarətdir. Molekul deməyək, orada molekul fraqmenti deyək, çünki bu bir polimerdir, təbii polimerlərdir bunlar. Həmin o manqa, həmin o fraqment, bax gördüyünüz bu 6 atomlardan təşkil olunmuş halqələrdən ibarətdir. Məsələni gələzsəştirməmək üçün biz sadəcə altıbucaqlıq çəkirik. Deməli, həmin altıbucaqlardan bir ədəd varsa, biz ona adlandırırıq monosakkarid. Və həmin altıbucaqlardan iki dənə varsa, olur disakkarid, sayı 2-dən çox olarsa, artıq onu adlandırırıq ümiyyətlə polisakkarid. Bunu niyə hidroliz etmə qabiliyyətinə görə təsnif eləyirik? Çünki monosaxaridlər hidrolizə uğramır. Bunu yadda saxlayaq. Hidroliz zamanı nə baş verir? Həmin altı bucaqlar bir-birindən ayrılır. Ona görə də hidrolizə uğraya bilənlər disaxaridlər və polisaxaridlərdir. Və burada da qeyd eləyək ki, həmin altı bucaqların sayı artdıqca artıq hidroliz bir qədər çətinləşir. Yəni çətinləşir deyəndə rahat hidrolizə uğramırlar. Məsələn, disaxaridlər daha rahat hidrolizə uğrayır, nəinki polisaxaridlər. Beleniklə davam eləyirik. Burada karbon atomlarının sayına görə isə biz onları bölürük tetrozalara, pentozalara, bir də heksozalara. Bu nədir? Baxın, biz burada altı bucaqlardan danışırıq, amma elə ola bilər ki, halqədə altı yox, 4 və ya 5 karbon olsun. Və bu zaman da onlar başqa bir karbohidrat qrupuna aid edilirlər. Yəni 4 karbonlu, yəni kvadratdan ibarətdirsə həmin o eksozallar, onda olur tetrozallar. Yox əgər onlar 5 karbonlu Əgər beşbucaqlı şəkildədirlərsə, o zaman da onlar adlandırılır pentozalar. Yəni bu təsnifatda ona görə aparılır. Və nəhayət funksional qrupunla görə ümumiyyətlə karbohidratlarda iki funksional qrup xarakterikdir onlar üçün. Biri aldeid qrupudur, biri keton qrupu. Və bu qrupların varlığına görə də karbohidratlar bölünür iki qrupa. Yəni aldozalara, ketozalara bölünürlər. Tərkibində aldeid qrupu olan karbohidratlar olur aldozalar, tərkibində keton qrupu olan karbohidratlar isə olur ketozalar. Təbii ki, hər hansı bir karbohidrata baktığınız zaman bu əlamətlərin bir neçəsi orada özünü göstərir. İndi biz irəlidə karbohidratlarla tanış olanda görəcəksiniz ki, məsələn, o həm monosaxarid ola bilər, həm tutaq ki, heksoz ola bilər və ya həm pentoz ola bilər və həm də aldoza və ya ketoz ola bilər. Yəni bu əlamətlərin hər biri birlikdə həmin o formulda, həmin o birləşmədə təzahür eləyə bilər. İndi bunlar haqqında biz ətraflı məlumat verəcəyik. İlk öncə gəlin glukoza ilə tanış olaraq. Bu glukoza bizə çox tanışdır. Məsələn, glukoza serumları tibbdə çox istifadə olunur və bu da həmin glukozadır. Biz onunla tanış oluruq. Burada biz glukozanın açıq formasını vermişik. Ümumiyyətlə karbohidratlar üçün, xüsusilə monosaxaridlər üçün ə, açıq forma və qapalı forma anlayışları var. Bu tautomerlişdən irəli gələn bir məsələdir. İndi tautomerliyin nə olduğunu biz danışacağıq. Yəni hər bir karbohidratın həm açıq formasından, həm də onun siklik formalarından, formalar deyirəm, çəki sikliklər də özləri iki yerə bölünə bilər. İndi onlar haqqında ətraflı məlumat verəcək, danışmalıyıq. Məsələn, burada gördüyünüz glikozanın bu açıq formasıdır. Bunu niyə biz aldehid spirt adlandırmalıyıq? Çünki bu birləşmənin ə, tərkibində bir aldehid qrupu var. Fikir verirsinizmi? Baxın, ona görə də bu bir aldozadır. Fikir verirsiniz aldozadır. Və həmçinin bu bir spirtdir. Mən dedim aldehid spirt. Niyə? Çünki o OH qruplarını görürsüz. Burada həm də 5 ədəd OH qrupu var. Və ona görə də bu 5 atomlu bir aldehid spirtdir. Ümumiyyətlə bu kimi birləşmələri biz adlandırırıq polifunksional birləşmələr. Niyə polifunksional? Çünki bir neçə funksional qrup birlikdədir. Ona görə də bunlar olur polifunksional. Məsələn biz amin turşuları da existirəm. <coughs> amin turşuları da keçəcək. Orda da biz görəcəyik ki, bir neçə qrup bir yerdədir, iki qrup bir yerdədir və amin turşularının bəzilərində başqa qruplar da olur. Belə birləşmələr polifunksional qruplar olur və əsasən təbiətdə tapılan birləşmələr öz funksiyalarını bu cür yerinə yetirirlər. Yəni hər hansı bir tək funksional qrupla az birləşmə iş yerinə yetirir. Adətən onlar polifunksional olurlar. Yəni üzərlərində bir neçə funksional qrupu daşıyırlar və elə halda, yəni o formada onlar bioloji fəal olurlar. Yəni bioloji sistemlərə müəyyən təsirlər göstərə bilirlər bu şəkildə davam edəyirik. Baxın indi bu gördüyünüz açıq zənciri yazmaq rahatdır. Yəni bu şagirdlər üçün problem deyil. Amma o siklik formaya bunu keçirmək bəzən problem ola bilər. Mən burada sizə məsələ görərdim ki glikozanın siklik formasını yazmağı öyrənin. Bax indi mən burada onun hansan yolunu göstərəcəm. Digər bütün monosaxaridlər isə bununla müqayisəli şəkildə öyrənin. Məsələn, glikozada belə idi, tutaq ki, maltozada, maltoza, e, maltoza deməyəy, fruktozada belə idi, məsələn, galaktozada belə çıxdı. Fərqləri öyrənin. Fərqləri öyrənəndə bunları daha rahat yadda saxlaya bilərsiniz. Gəlin indi glikozanın atomlarını yerinə yerləşdirək. Baxın, e, alfa glikozə yazmaq istəyirəm. Alfa bitdən niyə əmələ gəlir, onu izah edəcəyiz sizinlə. Əvvəlcə 5 ədəd karbonu yerləşdirirəm bura altı bucaqlıdır dedik. 6-cı karbonun yerinə oksigen yerləşdirirəm. Ondan sonra yuxarıdakı karbon üzərində CH2OH qrupu daşıyır. CH2OH qrupunun OH qrubunun, yuxarıdadsa məntiqlə H burda harda olmalı? Aşağıda. İndi bu H-a uyğun olaraq çarpaz şəkildə digər karbonlara H-ları yerləşdirə-yerləşdirə gedirəm. Baxın, burada aşağıdadsa qonşuda yuxarıda olmalı. Onun qonşusunda aşağıda olur, onun qonşusunda yuxarıda olur. Fikirləşirsinizmi? Bura dəymirəm çünki orda harda yerləşəcəyi alfa və ya beta olacağını müəyyən eləyəcək. Ona görə onu gözləyirəm hələlik. Qalan boş yerləri OH qrupları ilə doldururam. Bura qədər hazırdır. İndi fikir verin. Bura mənim yuxarı H, aşağı OH və ya aşağı H, yuxarı OH qoymağım bunun alfa və ya beta glukoza olacağını müəyyən eləyir. Niyə? Çünki əgər hər iki hidrogen yuxarıdadsa, bu zaman bu adlanır alfa glukoza. Yox əgər hidrogen burada yuxarıdadsa Təzə gələn, yəni axırıncı yerləşdirdiyim qrupda aşağıdadırsa bu zaman da olacaq beta glukoza. O zaman nəyə fikir vermək lazımdır? Hidrogenlər müstəfinin neyin tərəfində qaldılarsa bu olur alfa glukoza, hidrogenlər müstəfinin tərs tərəflərində qaldılarsa bu olur beta glukoza. Və yəni gəlmişkən bu alfa beta ana bu 1-ci karbonu müəyyən eləyir. Bax bu 1-ci gördüyünüz karbon ki var bu məyənlidir. Ümumiyyətlə bu karbon və bunun yanındakı OH qrupunun glukoza üçün əhəmiyyəti çox böyükdür. Buna biz glikozid hidroksil qrupu deyirik və indi bunun nə işə yaradığını kimya oxsialarda özünüz görəcəksiniz. Yəni bu qorunşu oksigen buna çox ciddi təsir eləyir və bunun xassəsi digər OH qruplarından çox fərqlidir. İndi bunun haqqında biz danışacağıq. Və burada glukoza haqqında bir sətir məlumat var. Baxın deyir monosaxariddir. Niyə monosaxariddir? Çünki bir ədəd belə deyək Molekuldan və ya bir ədəd altıbucaqlıqdan ibarətdir. Aldozadır. Niyə aldozadır? Çünki molekulunda aldehid qrupu var və həmçinin heksozadır. Niyə? Çünki həmin o ə, bir ədəd molekul halqa şəklində altı atomdan təşkil olunur. Ona görə də adlandırılır heksoza. Az öncəki slaytta dediklərimə ə, yadda qaldı səncə görə onlar. Dedi ki, hər hansı bir birləşmə həm monosaxarid, həm aldoz, həm də heksoza ola bilər və ya başqa bir formada. Bu da ona bir misaldır. Biz də tautomerlik anlayışını vermək lazımdır artıq. Tautomerlik nədir? Tautomerlik izomerliyin bir formasıdır. Məsələn biz burada keto-enol izomerliyində, o vaxt da biz ketonlarla e, spirtləri danışanda demişdik bunu. E, bu da ona bənzər olaraq e, tautomerlik orada da burada da yarana bilər. Yəni bu bizə elə də yad olan bir anlayış deyil. Bəs biz glukozaya harda rast gəlirik? Glukozaya biz rast gəlirik üzümdə balda, əzəllərdə, bir də qanda. Və ümumiyyətlə bütün hüceyrələrin tərkibində az və ya çox miqdarda glukoza ola bilər. Bunu qeyd edəyək. Qanda glukozanın miqdarı bilirsiniz ki, mədəaltı vəz hesabına tənzimlənir. Glukozanın storage pointi, yəni toplanma nöqtəsi qaraciyərdir. Orada glikajen şəklində toplanır və orqanizmdə əgər qanda glukoza azdsa və ya çoxdusa buna reaksiya verir. Təbii ki, əmədaltı vəz. Və mədaltı vəzin 2 funksiyası var. Bir glükozanı qaraciyərə toplamaq və qlikozanı, daha doğrusu qaraciyərdəki ehtiyat qlikogeni glukozaya çevirib qana əlavə eləmək və ya p hüceyrələrinə tapşırmaqca həmin qandakı glükozanı mənimsəsinlər. Və bu 2 iş nəticəsində gördüyünüz kimi qanda glükozanın miqdarı normallaşır. Mən bioloji müəllimi deyiləm deyə burada çox mexanizmlər üzərindən qobud keçmiş ola bilərəm. Biologiyada bunu daha ətraflı izah eləyirlər. Glikozanın izomerleri de var. Belli. E, tautomerlik öz yerinde. Bir de bunların tipik izomerleri var. de onlarla tanış olaq. Bu gördüğünüz glikozadır. Glikozanın alfa ve beta formularının olduğunu demiştik. Bakın burada bu H-la bu OH müstəvi nəcis tərəflərində yerləşiblərsə, aid məsələ ki, bu bir beta formadır. Suda məhlulda glikozanın beta forması üstünlük təşkil edir. E, Səf eləmirəmsə harda-nsə bir 60%-dən çox, 63-64% su məhlulunda beta forma mövcud olur və onlar e, düz zəncirli forma hesabına, düz zəncirli forma çox az olur, 0.1%-ə qədər. Düz zəncirli forma hesabına keçirlər digər formiya, yəni alfa formiya. Alfa formada isə hidrogenlər fikir verirsinizsə eyni tərəfdə yerləşir və kristal halda glukozanın alfa forması daha üstünlük təşkil edir. Yəni su məhlulda beta forması üstünlük təşkil edir. Kristalik e, glukoza da isə biz alfa formanın üstünlük təşkil etdiyini görürük. Alfa beta onun necə yarandığını siz az öncə izah elədim. Yəni hidrogenlərə baxırsınız, müstəqil neyin tərəfində və ya əks tərəfində olmaqlarına fikir verirsiniz. Bu isə onun ikiz qardaşı, yəni izomeri olan fruktoz adıdır. Fruktozanın glükozadan bir çox fərqi var. Əvvəla glükozanın girdiyi bir çox reaksiyaları biz fruktozada görmürük. Niyə? Çünki funksional qruplara baxın ilk öncə. Burada aldehid qrupu var, burada isə keton qrupu var. Fikir verirsinizmi? Yəni biz glükoz haqqında aldehid spirt ifadəsini istedəndə fruktoz haqqında keton spirtdir ifadəsini istədirik. Yəni burada keton qrupu ilə OH qrupları var zəncirdə və bu adda buradan gəlir. Ə orada olduğu kimi burdadır. Yəni alfabetta formalar var. E, quruluşa fikir versəniz, müqayisə əsasında siz fruktozanın quruluşunda, yəni halqalı quruluşu və ya düz zəncirli quruluşu müqayisəli şəkildə yada saxlaya bilərsiniz. Yəni burada mən təəccüblü bir məqam olduğunu düşünmürəm. Sadəcə yenə deyirəm, glukoza ilə müqayisəli şəkildə öyrənin ki, beyninizdə bir dənə əsas molekula olsun, glukoza, digərlərini isə onda olan, yəni ortaya çıxan fərqlər əsasında öyrənməyə çalışın. Burda isə biz galaktozanı görürük. Galaktozada onların bir başqa izomeridir. Galaktoza quruluşuna görə glukoza ilə demək olar ki, oxşuyur. Hətta beta beta deyil, alfa glukoza ilə demək olar ki, eynilər, amma bir fərq var. Digərnə fikir verin. Bax burda OH yuxarıda, H aşağıda yerləşir, amma bizim glukozamızda H yuxarıda, OH aşağıda yerləşirdi. Məhz bu fərqə görə glukoza galaktozadan və galaktoza da glukozadan nələr fərqlənirlər? vəqlə zənn öyrənmək də ən rahatıdır. İndi isə fruktoza e, glukozadan 3 dəfə daha şirindir. Bunu qeyd edəliyik. Keton spirt olan glukozanın fruktozamız həmişə şirinliyinə görə glukozadan üstündür. Məsələn, hətta e, deməkli şəkər var, adi şəkər, bizim evdə məişətdə istifadə etdiyimiz şəkər, o belə bundan 1.5 dəfə daha az şirin idi. Yəni bu belə bir ə müqayisə var onlar arasında. Bunların içində ən şirinini gəlir fruktoza çıxır. 3 dəfəyə yaxın glukozadan şirin olur və ona görə də bu meyvələrin əsasən tərkibində olur. Buna meyvə şəkəri də deyə bilərik biz. Fruktoza, bu da fruktoza haqqında bilməli olduqlarımız. Bir də molekulunda aldehid qrupu yoxdur ifadəsi mən demişdim. O əvəzinə bizdə keton qrupu var və onu gördüyünüz kimya oxsulları da görəcəksiniz. Bu qrupun olmaması bir çox reaksiyalardan fruktozanı məhrum edir. Yəni glükozanın daxil ola bildiyi reaksiyalar daha çoxdur. Bu isə təmiz, yəni kristal halında olan glükozadır. Biz normalda aptekilərdə glükozanı məhlul şəklində və ya serumlarda görürük, amma əslində o kristal maddədir və 100 dərəcədən yuxarı bir hərmə temperaturu var. O gördüyünüz glikozanın indi biz alınma üsulları ilə tanış oluruq. Alınma üsullarının üç qrupda alınmazdan keçirmək olar. Laboratoriyada alınma üsulları, sənayədə alınma üsulları və bir də təbii üsul, yəni təbiətin aldığı üsul. Laboratoriyada Butlev üsulu 1861-ci il idi, səhv eləmirəmsə, Butlev tərəfindən bu üsul verilir və həmin üsula görə formaldehiddən ə alınırdı şəkərə bənzər bir maddə və həmin o şəkərə bənzər maddədə glukoza idi. Və həmin o reaksiyanın aparılması vitalistlərin baxışlarına ağır zərbə vurmuşdu. Bunun haqqında biz üzvi kimiyə giriş hissəsində danışmışdıq. Əgər yaddan çıxırsa o video çəkiləri qayıdıb izləyə bilərsiz. Sənaye üsuluna gəldiyimiz zaman isə sənayədə biz onu nişastadan ə, ə, əldə edirik. Nişastanın ə, deməli turş müddə hidrolizi nəticəsində biz ondan glukozalar alabilirik. Çünki glukoza və nişasta arasında çox yaxın qohumluq var. İndi nişastanı öyrənəndə siz onu görəcəksiniz. Təbii sulusa təbii ki, təbiətin e, fövqəladə e, rahat apardığı üsullardan biridir. Karbon qazı ilə və sudan çox ucuz xammaldan, dəhşətli dərəcədə ucuz bir xammaldan fotosintez prosesi hesabına, gördüyünüz kimi karbohidratları alır və aldığı kimi həm də oksigeni əlavə məhsul kimi ayırır. Bunu mən qeyd etmişdim, səhv eləmirəmsə, oksigen fotosintezin əsas məhsulu deyil. Fotosintezin əsas məhsulu karbohidratlardır. Yəni əsasən glukoza. Niyə? Çünki bitki onu oksigen almaq üçün aparmır, bitki onu aparır ki, özünə karbohidrat toplasın və ona görə də orada o sayılır o prosesin əsas məhsulu və oksigen sayılır əlavə məhsul. İndi isə quruluşu və izomerliyi görək burada nə var. Bu gördüyümüz forma ilə biz artıq tanış olduq. Burada bir məqamı da qeyd eləyim. 3-cü OH qrupunun vəziyyəti dəyişiktir. Buna fikir verin. Hamsını eyni şəkildə yazmayın. 3-cüdə OH-nın H-nin yeri dəyişir. Ə burada bu quruluşun necəmlə gəlməsini izah eləmək lazımdır. Baxın, bu normalda açıq zəncirli quruluşdur. Fikir verirsiz sizə. Bu açıq zəncirli quruluşda nə baş verir? Bu karbon atomları onsuz dairələrdəki bucaq 109 tam 20 109 dərəcə 28 dəqiqədir. Yəni onlar onsuz da əyilməyə meyllidirlər. Və bu əyilmə nəticəsində gəlir bu e, quyruq deyək buna. Biraz qərib cəslənəcəyəm amma 5-ci karbon, bax bu 5-ci karbonun quyruq hissəsi, tam da quyruq deyil əslində. Quyruq hissəsi gəlir birinci karbonun, yəni aldeid qrupunun karbon atomuna toxunur. Yəni bu OH qrupu gəlir burdakı karbon atomuna toxunmağa çalışır. Bu zaman nə baş verir? Bu rabitə qırılır burdakı bir rabitə. Hidrogen keçir bu tərəfə. Fikir verirsinizmi? Bax burdadır. Hidrogen keçir bu tərəfə və bu karbonun boş qalan rabitəsdə həmin hidrogen yerinə birləşir. Və bunun sayəsində də düz zəncir keçir həlqəli zəncirə. Əlavə 6-cı karbona fikir verin, yuxarıda olduğu kimi qaldı, baxın. Səhçə H var idi burada. Həmin 6-cı karbon burada da mövcuddur. Eee, bunları biz qeyd eləmişik. Qeydlər biraz gecikir bizdə. Su da məhlulda əsasən beta formada olmasını biz qeyd eləmişdik. Kristalda isə alfa formadaydı. Kimyavi xassələrə gəldik. Aldehidlər üçün kimyavi xassələrlə tanış olanda ümumiyyətlə biz Əsasən kimyavi xassələri iki qrupa bölməliyik. İlkincə deməliyik ki, tərkibində aldehid qrupu var deyə glikoz aldehid qrupunun reaksiyaları deyə bir qrup reaksiyalarıə girir və hidroksil qruplarının varlığına görə hidroksil qrupunun reaksiyalarına da girir və bunlardan başqa glikoziya məxsus olan spesifik bəzi reaksiyaları da var. Gəlin indi bir-bir tanış olaq. İlkincə hidrogen yodidlə əgər biz glikozanı reduksiya etsək, bu zaman Uzun bir mərhələli proseslərdən sonra 2-yod hekzanı alırıq. 2-yod hekzanın alınması əsas onu isbat eləyir ki, glikoz zəncirində şaxə yoxdur. Şaxənin olmaması səbəbindən 2-yod hekzan adlı birləşmə əmələ gəlir. Onda gördüyünüz kimi belə. Və bizim burada növbəti bir reaksiyamız var və həmin reaksiyada biz görürük hidrogenləşmə. Yəni burada aldihid qrupu var. Yani onu bir de göstereyim sizin için. Ha, burada aldeyet grubuna fikir verirsiniz mi? Bu aldeyet grubu hidrogenleşir. Ha, bunun neticesinde spirte çevrilir. Fikir verirsiniz mi? 6 atomlu spirtli adı da sorbitli. Sorbit adlanan spirti emele getirir. Reduksiya neticesinde. və gümüş gücü reaksiyasına girir. Niyə girir? Çünki aldehid qrupu var və girməlidir bu reaksiyaya. Və gümüş bir oksidin amoniakda məhulu, yəni Tollens reaktivi iştirakincində oksidləşir və nəticədə glikon turşusunu əmələ gətirir. Gümüş də sınaq şüşəsinin divarlarına çökür. Belə bir reaksiya gedir. Və burada isə mis 2 e, hidroksidlə gedən reaksiya, Şveytsər reaktivi ilə gedən reaksiyadır və nəticədə glikon turşusu və qırmızı çöküntü, mis bir oksidin qırmızı çöküntüsü əmələ gəlir. Burda ikisinin də glikontan torşlama gəlir yerə gelmişkən. Və bütün üzvi birləşmələr kimi bu da istisna deyil, o da yanır, yaman nəticəsində karbon qazı və su əmələ gətirir. İstilik təminatının qabiliyyəti yetərcə yüksəkdir fikr versinizsə 2920 kilocal. Və burda biz nəyi görürük? Glikozid hidroksil qrupuna məxsus xüsusiyyətlərdən birini görürük. Baxın, natrium metali ilə təsir etdiyimiz zaman Digər hidroksil qrupları yox, məs glikozid hidroksil qrupu bizim çağırışımıza cavab verir. Yəni bu natriumla əvəz olunan OH qrupu, indi siz videonu qaytarıb baxa bilərsiniz, mənim az öncə adını çəkdiyim glikozid hidroksil qrupunun ə, hidrogenidir. Yəni bu sırf o glikozid hidroksil qrupunun varlığına görə baş verən reaksiyadır. Digər OH qruplarına əvəz olunmur, sırf həmin OH qrupu əvəz olun olunur. Orada da səbəbi az öncə izah elədik, bürdəki oksigenin ə, elektro akseptor təsiri həmin hidrogenin ə, belə deyək də rabitədə zəifləməsinə səbəb olur və reaksiya ona görə baş verir. Nəhayət ən gözəl, ən maraqlı reaksiyalardan biri mis 2 sakaratın alınmasıdır. Burada isə biz görürük ki, nə baş verir? Mis hidroksidin iştirakında reaksiya girdiyi zaman amonyaklı məhlulda mis 2 sakarat parlaq göy rəngli ə, rəng göstərir, özünü biruza verir və həmin rəngə görə də biz əslində şəkərləri ə, təyin edə bilərik. Davam edirik və burada biz dedik ki, molekulda OH qrupları da var. Bunun haqqında az öncə danışmışdıq və təbii ki, OH qrupları varsa efirləşmə gözləyirəm. Elə də olur. Karbon turşularla reaksiya girir və molekuldakı OH qruplarının hamısı efirləşirlər. Gördüyünüz kimi 4-ü yuxarıdadır, içəridə 1-ci axırdakı və 5-i də 5 OH qrupun hamısı efirləşmə reaksiyasına daxil ola bilər. Kimyə oxşetlərə gəldik. Kimyə oxşetlər yetərlincə maraqlıdır. Davam edirik. Daha doğrusu gəldik deyəndə. Baxın bu glikozid hidroksil qrupunun möcüzələrindən biridir burada. Fikir verin. Bax digər hidroksil qrupları yox. Məsk glikozid hidroksil qrupu spirtlərlə reaksiyaya girir və efirə bənzər birləşmələr əmələ gətirir. Demirəm efirdir çünki bu reaksiya efirləşmə reaksiyasından çox uzaqdır, bunu qeyd edək, amma ona bənzər müəyyən birləşmələr əmələ gətirə bilirlər. Və bu glikozid digəri gəlmişcən glikozidlər müxtəlifdir və onlar tibbdə müxtəlif məqsədlərlə, xüsusilə dərman preparatı kimi istifadə olunurlar. Bu, onlardan biridir. Glukozanın qızdırmalarına gəldik. Glukozanın 3 fərqli qızdırması var. Bu onun spirtə qızdırmasıdır. Gördünüz ki, metil spirti və karbon qazı alınır. Bu onun, e, deməli, gördünüz kimi yağ turşusuna qızdırmasıdır. Bu yağ turşusunu tanıyırsınız? Butan turşusu və yağ turşusu. Bunu biz karbon turşularında keçmişik. Reaksiya yan kənar məhsulları hidrogen və karbon qazıdır. Burada isə biz onun süd turşusuna qızdırmasını görürük. Süd turşusundan qızdırma zamanı heç bir kənar məhsul əmələ gəlmir. Ə bir şey qeyd eləyək, burada oksigenin mövcud olmasına görə bu reaksiyalar fərqlənir. Oksigenin miqdarı yetərincə kifayət qədər olanda spirtə qıçqırır. Oksigen miqdarı azaldıqca isə digər qıçqırman prosesləri gedir. Və təbii ki, spesifik mayalardan istifadə eləyərək də bunları yönəltmək mümkündür, amma əsas təsir oksigen çatışmazlığıdır, bunu qeyd eləyək. Burda isə biz ə, yenə də bayaq dediyimiz reaksiyanı bir daha görmüş olduq. Niyə burada gördük? Çünki bu səhifədə sərbəst glikozid hidroksi qrupunun reaksiyasını yer verdik. Diye onu da burada göstərmək daha yaxşı oldu. Və ə, fruktozanın bir xüsusiyyətini qeyd eləyək. Glükozanın oksidləşməsini danışdıq. Dedik ki, gümüş bir oksidin amonyakda məhlulu ilə və ya miski hidroksid məhlulu ilə təsəccüştürülmüş miski hidroksid məhlulu ilə ə, reaksiyaya girir. Amma fruktoza üçün bu mümkün deyil, çünki onun aldehid qrupu yoxdur. Amma daha sərt şəraitdə də, yəni daha güclü oksitleyicilərin iştirakında fruktoza da oksidləşir. Gördüyünüz kimi turşank turşusu və xaxır turşusu kimi birləşmələr əmələ gətirərək molekulu tam dağılır. Bu da onun oksidləşməsi idi. Nəhayət riboza və deoksiriboza. Bunlar nədir? Bunlar iki gözəl qardaşdılar və biri e, ribonuklein turşusunun tərkibinə daxildir. Digər isə deoksiribonuklein turşusu onun tərkibinə daxildir. Yəni deoksiribonuklein turşusu, sizin o DNT dediyiniz, mətbəatda DNA və ya da DNK dia səf məlumat verilən həmin turşudur, DNT. Yəni deoksiribonuklein turşusu, RNT isə ribonuklein turşusudur. Onların tərkibinə daxil olan ə, karbohidratlarımız bizim ribozamız və deoksiribozamızdır. İndi gəlin onlarla tanış olaq. Bu arada burada düz zəncirli olan ribozadır, 2 dənə zənciri olan, yəni 1 zənciri olan ribozadır, 2 zənciri olan deoksiribozadır. Bunları deyək. Eee və bilərliklə bu gördüyünüz riboza, bu gördüyünüz deoksiribozadır. İlkincə görə adı hardan alıb deoksiriboza? Fikir verin, burada 2-ci karbonda burada hidrogen var, burada OH var. Yəni oksigen düşüb, yoxa çıxıb. Ona görə də deoksiriboza, yəni oksigeni itirilmiş riboza, adı oradan gəlir. Adını oradan alır. Və biz burada ribozanın halqəli formasına, yəni beta və alfa formulalara necə keçdiyini görürük. Yenə də öyrəndiyimiz qayda ilə müqayisəli şəkildə bunlar da yada saxlaya bilərsiniz. Və burada maraqlı məqam odur ki, bizim nuklein turşularının tərkibinə onların beta formulları daxil olur. Yəni beta formada onlar nuklein turşularının tərkibində mövcud olurlar. Aldehid qrupu var və deməli bir çox reaksiya apara bilərik biz onlarla. Hətta gümüş güzü reaksiyası belə apara bilərik. Reduksiya edici ionları, ribit spirti və ribon turşusu reaksiyalarının məhsulu kimi əmələ gəlir. Ha bu şəkildə bu da bizim riboza və deoksiriboza idi. Bənailicilər bizim video dərsimiz burada başa çatdı. Bəyənməyi yaddan çıxarmayın. Bəyənin ki, digər yoldaşlarımız da bu video dərsdən faydalanabilsin və paylaşmaq, əgər ehtiyac duyursunuzsa kimləsə paylaşa bilərsiniz. Quizimiz aşağıda da açıqlama bölməsində link var. Oradan daxil olub quizimizi işləyin və nəhayət mənə müraciət etmək istədiyiniz hansısa bir məsələlər varsa, rəy bölməsi ixtiyarınızda da ən qısa zamanda rəylərinizə cavab verməyə çalışıram. Beləliklə diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video saxlarda. Görüşənə qədər deyirəm. Hələlik.